Kanala abone olmayı ve bildirimler açmayı unutma. Bu bilsən nədir? Qızla yazışırsan nöqtələr yazır. Bax o. Aha, yenə saat 3-ə qayıtdıq. Niyə? Gördünüz, hər yerdə onlar hamısı eynidir. Təcili çıxış protokolu aktiv edildi. Davay, qırıl, rədd ol. Nə oldu ala? Kraska və ya qan. Mən ümid edirəm Kraskadır. Fıs, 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 fıs. Kraska. Bu bilə, oyun gör, hardan bildi ki, siz qorxu zat yaşayırsınız, nəmin filan şey yaşayırsınız. Gəldim burada qorxdum, ey, dedim qan. Gəldi o oyunda dedi ki, bax, siz qorxu falan yaşaya bilərsiniz bir anlıq. Çox maraqlı oyundu əslində, çox qəribə oyundu. Amma işə sona yaxınlaşır, səpələməmsən. Hypothesis. Patient was improperly oriented. Conclusion. Ne? Keçmiş də fıs fıs yox keçməmiş. Reformulating. Ya niyə? Mən buradan keçmişəm deyəsən. Improved hypothesis. Patient requires additional somnasculpt therapy. Yox. Conclusion. Emergency exit protocol cannot proceed. Emergency exit protocol. Bombasan da indirsən. Wake up, oyan bilə. Oyanamıq. Instruction: continue with somnasculpt therapy indefinitely on an independent. Oyan, wake up, wake up, wake up, wake up. Yaxşı, oyanım da, okey, problem deyil. Burası qapını qır oyanım. Goodbye. Sağ ol deyir. Nə oldu la? Oyandın? Yox, oyanmadım. Qapılar öz-özünə açılmır. Gördünüz o çıx axırda faydalı oldu. Halda, harda? Oyandım. Yenə qapı öz-özünə açıldı. Yenə. Yaxşı, qayıtdım, qayıtdım, qayıtdım. Yaxşı, yaxşı. Aha. Oldu, Düşdü. Nə? Ala, ala, adam içəndə piyano olanda belə olur, bax. Bax, təxmini belə orientasiya olsan, ala. Abi, hansı fəzada mən tərpənirəm? O belə yıxıldım. Ala. Ala düşdüm hə. Bu ev tərsi. Ala ev tərsiymiş. Bu dinlik də buradadır. Pay bilə. Dolamısız elə məni. Dolamısız hə? Hə? Açılır qapı yox. Onlar 20-20 yatım, nə olar, xayiş edirəm, istəmirəm heç ara getmək var, yatım da nə olar. Qapını bağlayın, yıxılım, yatım. Ah! Yaxşı. Hoppa! Aha! Oyun mənə soxmalıydı, mən oyuna soxdum. Dr. Glenn Pierce. Thank you for completing the Somnasculpt Standard Orientation Protocol. Before you begin the first phase of therapy, I'd like to briefly describe the finite... Ay, nəsə, yat, yuxudan, zatdan danışır, nəsə, öz-özünə. İstəmirəm, danışma. Bildiyim kimi eləyəcəm, həmşək kimi. Ya oyunun içində pox qoyacam, ya da ki oyunun içində pox qoyacam. Nə oldu, hə?
üstüne pohayı. Hız hız hız. Hız hız hız. Bla başım ağrıdı ala. Ay ne qəşək. O strek olmasaydı başa düşməzdim nə istəyir məndən. Aha nə baş verir? Balada çat var idi. Burada çerik çat keçdi və danış görüm doktor. Of course, nothing is more challenging than the difficult. Ən sözsüz ən çətini baxış bucağını dəyişməkdir. Trial by fire scenarios with solutions that could not be found otherwise. Uşaqlar oyun türk dilindədir deyə və mən alt, həm eyni anda alt yazını oxumağa çalışıram. Həm ingilisindən qulağa sıram, heç nə də başa düşmürəm. Özünüz oxuyursunuz da görürsünüz yəqin söhbət nədən gedir, başa düşürsünüz. Bax, burada kubiki götürmək lazımdır. Hə? Biraz arxıya. Ah! Ana kubik? Lazım demiş kubik götürmək. Pilləkən lazım imiş. Nə də olsa bunu gözləmirdim. Bla, nə baş? Ala tez-tez gür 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 gür. Belə həyəcanlı oyun başladı, səs. Həyəcanlı musiqi başladı. Bir anlıq. Of. Bəy. Buradaymış çıxır. Zal 1. Nə oldu oyun belə həyəcanlandı bir anlıq? Hə, nə oldu? Hal 1. Ay bilə, oyun məndən şey məzələnir. Necəsə elədim. Keçdim. Hoppa. Nəhayət. Hoppa, akvaryum. Ha, elə bildim balıqdır, balıq deyilmiş. Hə? Kubik ana? Ana kubik? Bu iş bura düşdü. Gəl, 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 az qalıb. Hiss edirəm ki, oyun az qalıb. On yetdi, 51, 13. Alam ağardım. Finally, while we respect the unique progress of every patient, you must understand that it is possible to completely exhaust your supply of dreams, thereby entering a state in which you will not be able to wake up, even with the help of triggering mechanisms. Nəsə danışır alim öz-özünə. Almıram onu. Dayan, mən ağardım. Kravat. Aha, yenə poxa düşdük. Fıs fıs qaldı. Bilə, yanğın söndürən qaldı orada bir dənəsi. Nə baş verir? Belə həyəcanlı mahnı falan, nə biləm amma. Ha, bu yol buradaymış.
Hoş. Hoş. Diyan, biz ara düştük. Fıs fıs. Ne? Perception is reality. Ha, mektup yok da. Burası girem random. Məktəb də yoxdur. Ha, aşağı göstərmiş. Bu tərəfə. Başqa? Necə burada işarə falan yoxdur? Məncə işarə olmalıdır harasa. Prosta biz görmürük. Arada random şəkildə göstərir strelkalarla. Hara getmək lazım olduğunu. Hə. Bura. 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 Ha, bir tane bura. Bura. Buradan bu tarafı gösterir. Buradan buranı gösterir. Sonra. Ha, şöyle düz çıktık. Ha. Please listen carefully for the sound of an alarm clock, which will automatically play if you are approaching a destabilizing dream weight. Aha. Oş. Oş, nə qardım ala. Bütün hər şeyi şəkilə çevirdim. Stircon. Oş, yox oldu ala lift. Siz bu gözəlliyə baxın. Nə oldu ala? Bu iş şəkil imiş ala. Oh. Yenə z budilnik. Xoş gəlmisən. Printer, ofis. Bu mənim otağım. Və söndür.